Betondan hazırlanmış bu əl işlərinin müəllifi Salyan sakini Samid Həsənovdur. Məktəb yaşlarından rəssamlığa böyük marağı olan Samid uzun müddətdir ki, heykəltaraşlıqla məşğuldur. Ali təhsili olmasa belə hazırladığı əl işləri peşəkarlığı ilə seçilir. O, ilk öncə düzəldəcəyi fiqurların məftillərdən çərçivəsini hazırlayır. Daha sonra betonla həmin çərçivələr formaya salınır. Sonda isə əl işləri rənglənməklə hazır vəziyyətə gətirilir. Təxminən hər biri 10 gün müddətində düzəldilən heyvan fiqurlarını 1000-1500 manata satır. Samit Həsənov heykəltaraşlıqla yanaşı ağac üzərində oyma ilə də məşğuldur. Bu sahədə ərsəyə gətirdiyi əl işlərində əsasən məşhur Azərbaycan şairləri və tanınmış siyasi xadimlərin portretlərini düzəltməyə üstünlük verir. O taxtalar üzərində müəyyən cizgiləri yaratmaq üçün yandırma üsulundan istifadə edir. Samit Həsənovun bəzən aylarla üzərində çalışdığı əl işlərinin hazırlanmasında övladlarının da əməyi olur. Lamiyə Mustafayeva, İlkin Adiyev, Ermin Laçınov, Azərtaş, Salyan.